Azərbaycanın cənub rayonlarında müxtəlif qədim peşələri yaşadan sənətkarlar var. Onlar arasında dulusçu, həsir toxuyan, keçəçi, sandıq hazırlayan və beşik ustalarına rast gəlmək mümkündür. Bu peşələr nəsildən nəsilə ötürülür ki, unudulub yaddan çıxmasın. 35 ildən artıqdır ki, Masallı rayonunun Bala Kolatan kəndində beşik hazırlayan usta Şakir Qulamov da bu sənət zəncirinin davamçılarından biridir. O, dayısı İman kişidən öyrəndiyi bu peşəni övladlarına da öyrədib. Salam əleyküm, ay usta. Necəsiz? Şəfən yaxşı olsun, xoş gəlib sənə. Təşəkkür edirəm, çox sağ olun, xoş günlərə gələk inşallah. Deyəsən, beşik hazırlamaqla məşğulsun. Bəli, bəli. Yeni bir beşik hazırlayacaqsın, elə yaxşı ki, işin üstünə gəlib çıxmışam. Və bu günləri mən də sizə kömək edəcəm. Təsadüfən sizə köməkçi lazım deyil? Bəli, lazım deyil. Lazımdır. Mən nə eləsəm, sən də kömək edəcəm. Mənim bəxtim belədir, hansı iş üstünə çıxıramsa deyirlər, köməkçi lazımdır. Eyb yox, kömək edəcəm sizə və beşik hazırlayacaq. Əməkdar verilişi vasitəsilə müxtəlif sənət sahiblərinin yanında şagird kimi çıxış etsəm də, beşik hazırlamaq mənə bir qədər çətin göründü. Görürsən, bu kiçik çarpayının hissələri hansı ağacdan hazırlansa, daha keyfiyyətli olar. Beşik hazırlamaq üçün, ay Şakir usta, nələr lazımdır, necə material lazımdır, qalın olmalıdır, nazik olmalıdır? Beşik hazırlamaq üçün beşiğin ağac növləri var. Valasiyi bir də gəndələşdən hazırlayır. Təmiz, düyünsüz ağacdan olur. Onu gətirirəm, məsələn, stanovda çəkirəm, hazırlayıram, beşik hazır gəlir, vəziyyətə gəlir. Bəs Ayusta, birdən sadaladığın ağac növlərindən olmasa, beşiyi də hazırlamaq olmayacaq? Ağac bir də valəsdən olur, bir də gəndər. Qalan ağaclar əyilmir. O, əyilən ağac, məsələn, dəmir ağacı, palud ağacı, o başqa vaxtı ağaclar əyilmir. Əyilmir, əyilməsi əyilmək lazımdır, əyilsin də, o da hazır vəziyyətdə var. Bunlar sınır. Bəs başqa hansı materiallar gedir? Bunlar o ağaclardandır, yoxsa necə? Bu faneradır, dik deyirik. Onlar da gedir, məsələn, fanerşadan gedir. Əyilməsi isə meşə ağacı olmalı. Şakir usta ilk olaraq beşiğin əymə adlanan hissəsini hazırlayır. Daha sonra əymiyə digər hissələr bərk edilir. Əl işi nə qədər yaxşı alınsa, demək müştərisi də bir o qədər çox olar. Yox, beşik bilirsən, əsas əymədən asılıdır. Əymə, bir gün mən sən əymələri hazırlayıram, bir 5 beşik, 10 beşik. O çəm tutmalıdır. Sonra da yaxınlaşmır. Beləncə qalır. Səhəri gün ha yavaş-yavaş yaxınlaşdırırıq, o beşik halına düşür. O qalan hissələri hazırlayıram. Məsələn, bir gün məşğul oluram quraşdırmaya. Məsələn, quraşdırıram 3-4 dənə, 5 dənə. O işi götürəndə gündə 2 dənə gücdən alıyorum. Əgər bir növrədən başlasam, əymələri, o qalan hissələri gündə 2 dənə. Beşiyi hazır edərkən nələri bilmək lazımdır? Yəni, hansı o incəliklər var ki, onu usta yadda saxlamalıdır. Bəlkə kimsə bizə baxır, o da beşik hazırlamaq istəyir, yəni evdə, dekorativ, kiçik. Beşik olsun, ya başqa sənət olsun, əl qabiliyyəti birincidir. Əl qabiliyyətin olmaq. Körtəbi beşik, kələkütür beşikləri kim alır? O da əl qabiliyyəti, o alan da baxır, əl qabiliyyəti təmiz işləyib, zəz işləyib alır. Keyfiyyətli iş gərək görə. Baxmayaraq ki, dayıcan, sizin sexiniz kiçiydi emalatxananız. Amma ki, burdan gözəl əl işləri, yəni beşikləriniz, beşikləri hazırlayırsınız siz və bugün bir yerdə hazırlayacağıq. Biz gedirik, digər bir keçirik, çıxırıq çölə və orada o əymələri hazırlayacağıq, eləmi? Hələ. Elə isə, əziz tamaşaçılar, diqqətiniz bizdə olsun, buyurun. Əziz tamaşaçılar, bax, digər bir otaqda, belə deyək də, emalatxanada biz o beşiğin üst hissəsini, o əyilən hissələrini tamaşaçılara sizə təqdim edəcəyik və bu necə hazırlanır? Bunlar yaş da üstdə, niyə yaş olmalıdır? O quru olanda əyilmir də, yaş əyilir. Bu proses necə gedir? Bunu hara qoyursunuz? Üstünə su tökürsünüz, yoxsa quyuda qalır?
Hovuz kimi düzeltmişəm. Suyun içinə atıram. Haçan lazım olanda bir dənə, iki dənə götürürəm, ayıram. Bəs suyun içində çox qalması buna problem yaratmır? Yox, çox saxlamır. Üzərbaşı bir aydan çox saxlamır. Sanıqda çəkirəm ağaclarla, tökürəm. Reykə kimi, biraz bu formada çəkirəm. İndi gündə 10 dənə, 15 dənə ayıram, hazır qalır. Əziz tamaşaçılar, bunları əymə prosesi, yəni necə hazırlanır? Biri rahat bir şəkildə var, burada bax, hazır, bu formada bunu da kəsəcəyik, ustanan bir yerdə. Bu mənim əlimdən gələn bir iş deyil, ona görə siz gərək kimi eləyəsiniz. Özüm eləyərim, sizə baxıc örgən. Bu hissə hazır oldu. İndi? İki hissələr hazır olub, indi hara gedirik? Digər bir, belə deyək. Emalatxanaya sexə gedirik. Şakir usta, ağacın birini hazırladıq və ikincisini mən istəyirəm özüm işləyim. Sizin köməyinizlə təbii ki, mümkündür. Olar. Olar. Amma bir məsələ mənim üçün qaranlıq qaldı. Gözünüzə eynək taxdınız. Bu, görməni yaxşılaşdırmaq üçündür, yoxsa qoruyucu bir xarakter daşıyır? Yox, bu stanok elə şeydir ki, dəqiqliyi sevir. Məsələn, Allah eləmiş, əlim gedə bilər. O da açıqı dəqiq göstərir də. Yaş həddi... Özünü bürüzə verir. Buyurun, bunu siz saxlayın. Və əziz tamaşaçılar, çox qorxuram, doğrudan deyirəm. Amma neyiniyim? Sənət qurban tələb edir. İlk dəfə üçün elə də pis alınmayıb, hə? Buradakı işimiz bitdi, elə deyilmi? Bəli. O birisi sexdə hansı proses baş verəcək? Bunun əyəcəyik. Əyəcəyik. Amma bu uzun proses çəkdiyinə görə, yəni bu bildiyim qədər əyilir və bir neçə gündən sonra o necə olur? O 2-3 gün qalır, hesabla yaxınlaşır da. İndi onu göstərirəm, necə eləyirik. Aha, çünki hazır variantında biz tamaşaçılara təqdim eləyəcəyik ki, verilişimizin vaxtını nəzərə alıb, hazır variantını biz hazırlayacaq. Amma necə əyilir, necə hazırlanır, onu siz görəcəksiniz irəliyən dəqiqələrdə. Əgər yolunuz Masallı rayonundan düşsə və beşik almaq istəsəz, o zaman hamı sizə Şakir ustanı nişan verəcək. Çünki həmin rayonda beşik hazırlayan yeganə sənətkar Şakir Qulamovdur. Həmsöhbətim uzun illər bu peşə ilə məşğul olmasına baxmayaraq, deyir ki, bu iş çox çətindir. İndi mən bu əyməni başlayıram əyməyə. Bu əyməni elə eləməliyik ki, bu eyni səviyyədə olmalıdır. Ya qalın, ya nazik oldu, həmin yerdən sınacaq. O da ehtiyatla başlayır. Mən bu sənətə öyrəşdiyim üçün, mənim üçün bu rahatdır. Bu sənətə mən bağlıyam. O da həmişə öz sənətimi sevirəm. O da sənətimdən inciməmişəm, incimək ya bezməmişəm. Usta beşiyi hazırlamağa dayısı İmanın köməkliyi ilə başlayıb. Çünki İman kişi Masallı rayonunda sayılıb seçilən sənətkarlardan biri olub. İlk vaxtlar bir sıra çətinliklərlə qarşılaşan Şakir bəy sonradan bu işin incəliklərini öyrənərək püxtələşib. Mən bu sənəti dayım beşik ustası idi. Allah rəhmət eləsin onu. İman dayıdan öyrənmişəm. Əskərlikdən gələn kimi getmişəm onun yanına şagirdliyə öyrənmişəm. 1980-ci ildən bu sənəti İşləyirəm. Şakir Qulamovun 4 oğlu bu peşəyə yiyələnib. Onlar da vaxt tapan kimi atalarına kömək edirlər. 4 dənə oğlum var, 4-ü də bu sənəti bilir. Ancaq hal-hazırda hərəsi bir işlə məşğuldur. Ancaq bekar olanda gəlib mənə kömək edirlər. Beşik işi görürlər. Belə bir sual yaranır ki, beşiyin naxşı və ya peşəkar usta tərəfindən hazırlanmasını necə bilmək olar? Sən demə, onun da öz sirləri var. Beşik hazır vəziyyətdə olanda o yonulma, rəndə vurmaq, rəngləmək onda bilinir ki, bu əsl sənətkarın işidir, ya naşı ustanın işidir.
Sənətkar bir şeyin hazırlanmasında demək olar ki, gündəlik məişətdə istifadə olunan sadə alətlərdən yararlanır. Beşiyi hazırlama prosesində baltadır, mişardır, bir də rəndir. Əsasən bunlardan istifadə. Bir də çəkic. Çəkic. Bir çox elə alətlər var, hansı ki o... O ustanıqlardır. Əsas balta, rəndə, mişar, çəkic. Bir də mismar. Bunlar da ki, tez tapılan alətlərdir, problem olmur. Ən çox siz üçün problem yaradan məsələ nə olur bu beşik hazırlama işində? Ən çox problem material tapmaq. Niyə görə tapılmır? Material qış vaxtı tapa bilmirik. Meşəyə maşın gətmir. İmkan olmur. Yağışda gətirmək olmur. Ona görə yaydan tədarik. Yayda olur, ya. Beşiyi hazır olandan sonra kənar hissələr bir-birindən ayrılmasın deyə müvəqqəti olaraq kəndirlə bağlanır. Bu bir növ ustaya yardım rolunu oynayır. Artıq beşiyimiz hazırdır. Bu proses nə qədər davam edir, neçə müddətə qədər davam edir? Yəni bu ipləri nə vaxt aça bilərik biz? Bu ipləri, bax indi bu kəllələrlə mismarı vurandan sonra, bu aşağını tikəndən sonra ipi açıram. İp zadı qutardı. Hə. Sonra artıqları kəsəndən sonra beşik hazırdır. Beşik demək olar ki, hazırdır. Və beşiyimiz burada qalır və rənglənmə nə vaxta qədər davam edir? Rənglənmə 10 dəqiqə, 15 dəqiqə. Şakir Qulamova Respublikanın bir çox rayonlarına sifarişlər olur. O öz əl işlərini qonşu rayonların bazarında da satır. Beşiyin satış zadı mərhələsi, məsələn, bazarda da, Masallı bazarında satıram. Sonra Cəlləbandan klientlərim var, zakas verirlər, məsələn, 2 dənə, 3 dənə, 5 dənə, Lankaranda var, Astarada var, Boradiga bazarına verirəm. Və yaxud bazı yerlərdə ürsiyyətə aparan olur, başqa rayonlardan, Bakıya verirəm. Bəs mən necə şagird idim, bugün mən də sizə kömək elədim, göz qabağındadır. O ustalığı bir günə, 2 günə öyrənmək olmaz. Yox, mən usta olmadım axı, mən sizin ustanın yanında şagird oldum. 10-15% öyrəndi. Məşğul olsan, eləyə bilərsən, bu sənədi bacara bilər. Təşəkkür edirik sizə, uğurlar arzulayırıq. Belə əziz tamaşaçılar, əməkdar verilişində görüşmək ümidi ilə sağ olun, salamat qalın. Qaz pulu yenə sərf olur, amma işıq pulu yox. Jollar palçıq olur, düzəldirməyib elə. Artıq sizi hər kəs eşidəcək. Sualı biz ünvanlayaq.